Altı nömrəli memorial order yekun nəticələr, yekun nəticələrin mənfəət və zərərinin tapılması və digər əməliyyatlar üzrə müxabirləşmələrin qeydiyyatı üçün yazılan memorial orderdir. Altı nömrəli memorial order üçün köhnə hesablar planına əsasən nümunə verərək misalımıza baxaq. Ay sonunda məcbur mənfəət müəyyən edilir. Yəni satılmış memorial order 5-də qeyd etdiyimiz 5500 malı ay sonunda məcbur mənfəət müəyyən edilir. Yəni 46.2 hesabından kredit yazıb, yəni ki bu satılmış malın maya dəyəridir, 5500. Debitə isə 46.1, yəni satışlar hesabı ilə əvəzləşdiririk. O zaman aradakı fərq, yəni 9000 manatlıq satışdan 5500 maya dəyəri silinirsə, o zaman geri qalan məbləğ 3500 manat təşkil edir ki, biz də ay sonunda məcbur mənfəət hesabında 80 nömrəli hesaba qeyd edirik. 46.1 debit, yəni aradakı fərq, kreditə isə 80 nömrəli mənfəət zərər hesabı yazırıq, məbləğ olaraq isə 3500 manat. Bu yeni hesablarda necədir? Yeni hesablarda biz 601 nömrəli hesabı, yəni 900 manatlıq satış hesabını, memorial order 5-də yazmış olduğumuz 601-ə 900 manatlıq məbləği 601 üzrə bölüşdürürük. Yəni 701 kredit 5500 manat yazırıq, debitə 601 nömrəli hesab satışlar hesabını və geridə qalan məbləğ 3500 manat təşkil etmişdir ki, biz onu da 801 nömrəli hesabın kreditinə qeyd edirik. 801 nömrəli hesab isə mənfəət və zərər hesabıdır.